Qubanın Hacı Hüseynli və Əli Məmmədova kəndlərinin qazlaşdırılması işləri yekunlaşmaq üzrədir. Hazırda mənzillərə sayğac və fərdi tənzimləyicilər quraşdırılır. Xaçmaz rayonuna gedirdik, qaz balonları doldurub gətirirdik, onunla istifadə edirik. Çətin vəziyyətdə idik də. İndi şükürlər olsun, asfaltımız var, yolumuz qəşəngdir, hər şeyimiz var. Qaz da istifadəyə veriləcək, gələcəyimiz laf yaxşı olacaq. Əvvəllər bizdə burada qaz olmayıb, ən əsasən yanacaq odundan istifadə eləmişik. Çətinliklərimiz çox idi, həm odun almaqda, həm odun gətirməkdə. İndi isə bu qazın çəkilişi bizim üçün bir bayramdır. Hacı Hüseynli və Əli Məmmədova kəndlərində işlər avqustda yekunlaşacaq. Yaşayış məntəqələrində 700-dən çox abonent ilk dəfə mavi yanacaqdan istifadə edəcək. Hal-hazırda Quba rayonunun Hacı Hüseynli kənd ərazisindəyik. Bu, ərazi olaraq böyük bir kənddir, 490 abonentdən ibarətdir. Burada qazlaşma işi daşıyıcı və paylayıcı xətlər demək olar ki, 98% görülüb qutarılmışdır. Yaxın 1-2 gün ərzində tam yerinə yetirilib qutarılacaqdır. Sayğaclaşma işi 10 gündən olar ki, başlamışıq. 50% sayğaclaşma işləri görülüb. Hacı Hüseynli və Əli Məmmədova kəndləri ilə yanaşı hazırda Qubanın 9 yaşayış məntəqəsinə qaz xətləri çəkilir. Ümumilikdə il ərzində rayonda daha 1800-ə yaxın abonent ilk dəfə mavi yanacaqla təmin ediləcək. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Quba.